Zəhra xanım məni bağışlarsan, iman sadı ölür. Parda çəkməyin, müsibətə deyin, aşıqlar ağlasın. Gün haqqə duacaq. Bir hala saldılar meydanda, o sərdar o yəli. Ay, gələni qeytələ bir, kəsilmiş yəli. Ya Abbas! Ləşkər, mən səbimdə fəxrim var, Babi şəhdə fərraşəm. Zərrəyə qənim yoxdur, Ləşkər hər bəladə bəşşaşəm. Nuri eyni Zəhrayə, nökərəm nə qardaş. Ay, ədəb və qurban ağam, ay! Dəftəri şəhadədə əskər ilə yoldaş. Eyvallah Zümerşin'den xeyli naciranım. Ay vay ey vay. Rəzmi sizin damaq istildi Azərbaycan kimi görür. Rəzmi cəhdən ləşər təllidən görsəm ölür didara or sahib kərəm. Xəncər altında boğazım inciməz fəxr eylərim. Niyə min kərəm örsəm, dirilsəm, ləşər zəhmətini bilmərəm. Çün cəmal-ı şahı məzluman edib heyran məni hazırsan. Gərçi anlımdan dəyib bir ox məni çox incidir. Rədd edəm o tiri anlımdan əlim yox incidir. Bu şəmadətlər məni oxdan da artıq incidir. Dil yarasıdır məyum mənə. Gördü başasını attan, qolsuz yıxılır səqqal. Tavd etmədi bu halə, xatuni beş ara. Rədd olacaq ad üstündən, Abbası tutub Zəhra. Hazır sən bir söz dedi, xanım çox ağladı. Nə deyərdi qan ilə nay? Məmzuz olubdu göz yaşım. Nə deyərdi vay yaralı peykərim, nə vay başım. Biri dedi atdan düşəndə vay köməsiz qardaş. Hüseyni gəlib qaldın. Ay, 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 ay. Vay köməsiz qardaş.